ki, ermənilər haqlıdır. Bu gün ölkədə yaşamaq olmaz, mümkün deyil. Biz bunun haqlarına bir arada bilmərik. Alın bizi bu tutaqların əlindən, güclərin əlindən. Bu siyasəti yürüdür, dünyaya bu mesajı verir. Bəli, bəli, məhz həmin siyasət yürüdülür. Həmin siyasətdir ki, indi silah alırlar, keyfiyyəsi silah alırlar, milyətlər qazanırlar və bizə çatmağı çıxardılmış toplar verirlər. Yəni, hər iki sahədə, həm siyasət müstəvisində, həm hər müstəvisində bizi ermənilərin qarşısında əli alın qoyurlar. Başqa bir məsələ, görün nə siyasət yürüdülür. Ölkədə vicdanlı oğruları, rüşvətxorları topluyor və göstərmək istəyir ki, bu millətin siması budur. Biz... Gözlüyüdük, bu məqamı gözlüyüdük. Bu bizim üçün dönüş anı olmalıdır. Yetər bu xalqı, bu milləti yedirtdik bunlara. Bu oğrulara, bu yalancılara, bu talancılara. Bu şərəf məsələsidir. Nə qədər ki, Şuşa ermənilərin əsarətindədir, biz bununla barışmamalıyıq. Nə qədər ki, bu xalqın idarə olunması haqqı bir qrup oğrunun əlindədir. Təqdir gəlməlidir. Biz bununla barışmamalıyıq. Bir anda barışmamalıyıq. İlham Əliyevə üzü tutub deyirəm. Siz bu hakimiyyəti qılarla, absurd argumentlərlə sevindirib təsəlli vermək istəməzlər. Bizim üçün yeganə təsəlli o ola bilər ki, bu ölkəyə azadlıq demokratik başında İlham Əliyev dayanır. İlham Əliyev o cinayətin hamısına rəhbərlik edən bir şəxsdir. Dünyada ikinci elə məmur sinifi yoxdur ki, xalqın əgər bu xalqın xalqın rəsinin oran ətrafı qalırsa, sonradan dəyişəsiz, sonrası Qarabağ bizimkidir. Ona Qarabağ bizimki olmasa, sonradan ilk növbətdən məqbəri İlham Əliyev fəalə təhvil demirik ki, Rəbbəl get, bəstir Azərbaycanı, paladırız, bəstir Azərbaycanı, paladırız, bəstir Azərbaycanı, Baş qadrlar qalaq Ermənistanı xarici işlər nazirinə 10%. Mən Azərbaycanın xarici işlər nazirinə o erməni xarici işlər nazirinin payı sayıram. Onlar ikisi də erməniyə müraciət edib, çünki hər ikisi erməni xalqındadır. Bu xalqın üçün evlatları deyil. Bir gün Şamaxıda mən belə danışanda bir yaşlı kişi mənə dedi ki, oğul, niyə belə oldu danışsan? Dedim, əmr görmürsən xalqını xalqlar. Bana 94 yaşlı kişi dedi ki, sənə İranistan'da fizli saçlar neyi görsən? Dedim, çoxdan hərəkər oranı. Dedim, Azərbaycandakı ermənilər bizi tutanları. Ermənilərin qoruları, ermənilərin qrafıdır bu. Və bağır, tutanıdır. Tutanı qədər nə demokrasiyada olacaq, nə xalq azad olacaq, nə siyasi məhkuslarımız azad olacaq. Onlar daha vaxt yaşa tutacaqlar. Qarda bırakın ya, qarda tutacaqlar. O tarihler, dikilen tarihler o. Bahçeman ayında dört tazahlı yerdir. İlham Əliyev, seni ve senin atrafına bağlar. Ben... Her bir diktatör bağlıdır. Gülmekle, yurdaklarımızı birleştirip bir yumrukla bu iktidara zərbe yendi Əliyev. Elə bir zərbe ki, bu iktidar ve Əliyev rejimi Əliyev tayfası bir Azərbaycan üzrə həsrət qalsınlar. Çünki 50 ildə, 60 ildə bunlar bu milləti sürdülər. Bu milləti işgəncə verirlər. Bu millətin başına olmayan qalalar açırlar. Durduğumuz torpağın altı qızıldır. Ama heç birimizin cilində 3 manat yoxdur. 5 manat yoxdur. Ama 2 milyona, 100 milyona, 2 milyat 900 milyonu İngiltərədə bunların pul tuturlar elə bir heç bir şey olursun sizlərə. Değerli dostlar,
yer buraxmırlar. Amma deyir, onlar da səsimizi eşitlər. Qoy dünyada, ölkə ictimaiyyətdə görsün ki, razılaşdırılmış mitingdə mitingdə gələnləri qapının ağzında saxlayırlar. Bəli. Bu sürümlü, bu əziyyətli günlərin bir sonu olacaqdır. Şər mütləq xeyir üzərində qələbə çalacaqdır. Biz bu çətinliklər haqqında keçmiş zamanda danışacağıq. Biz bu ölkədə baş verən bütün iyrənc hadisələr haqqında keçmiş zamanda danışacağıq. Tezliklə bu ölkəyə bizim istədiyimiz, sizin istədiyiniz bir gələcək gələcəkdir. Və biz... Çox sağ olun, çox sağ olun ki, məni bugünkü toplantıya, mitingə dəvət elədiniz, Milli Şuraya müraciət edirəm. Bu mənim ilk kütləvi aksiyada çıxışım olacaq. Ona görə bu fürsətə görə təşəkkür edirəm. Azərbaycan... Azərbaycan Cümhuriyyəti olsaydı, bugün burada toplaşan insanlar tamamilə başqa mövzuları danışacaqdılar. O mövzular haqqında öz mövqelərini bildirməkdən fəxr duyacaqdılar. Bəlkə də burada toplaşmayacaqdılar. Bakının daha gözəl, ən gözəl məkanlarında toplaşacaqdılar və bu məkanlardan ki, Azərbaycanlılara imkan verəcəkdi ki, öz demokratiyası ilə fəxr eləsinlər. Amma bizi toplayıblar, bax burada kənarda, Milli Məclis.